Belediye deyir bizim işimiz ancaq sökməkdir. İcra nümayəndəsi, Göylər kənd icra nümayəndəsi deyir, yazmışıq, indi hara yazıblar mən bilmirəm. İndi olsun Amerika yazıblar, hara yazıblarsa axırı kömək yoxdur bizə. Bu vəziyyət belədir. Kanalımıza video müraciət edən Şamaxı rayonunun sakini Aqil İsmailov təbii fəlakətdən zərər çəkdiyini deyir. O bu barədə kənd icra nümayəndəsinə və bələdiyyəyə müraciət etsə də nəticə yoxdur. Təbii hadisə, təbii fəlakət, təbii nə bilim nədir, o nəticəsində bax bu vəziyyətə düşüb, bu vəziyyətə düşüb. 300 kvadrat bax bunun üstündə. Yoxsa bunun dam örtüyü yoxdur. Tək bu deyil, yəni kənddə çox belə hadisə var belə. Bu hardasa 15 gün bundan qabaq olub. Müraciət eləmişik hər yerə. Fövqəladiyyə, kənd icra nümayəndəsinə, Göylər kənd bələdiyyəsinə. Heç kim yaxın durmur bacı. Devletimizden kömək istəyir. Bir vətəndaş olaraqdan, Göylər kənd sakini olaraqdan devletimizden kömək istəyir. Bu vəziyyətdədir.